Ermənistanda qondarma Dağlıq Qarabağ rejiminin dırnaqarası müdafiə ordusunun rəhbəri Mikhail Arzumanyan döyülüb. Ermənistan mətbuatının yazdığına görə itkin düşmüş əsgərlərin valideynləri dünən axşam saatlarında Arzumanyana hücum edib. Buna səbəb növbəti dəfə yaxınlarından xəbər ala bilməyən erməni əsgərlərin valideynlərinə şablon cavab verilməsi olub. İkinci Qarabağ müharibəsində itkin düşən erməni hərbçilərin valideynləri Ermənistan Müdafiə Nazirliyinin binasına da hücum ediblər. İki aydır yaxınlarından xəbər ala bilməyən ermənilər buraxılış məntəqəsinin qapısını sındıraraq içəri daxil olublar. Ayde! Ayde! Ayde!